Hürmetli hanımlar ve beyler, hamınızı salamlayıram. Milli Strateji 3. Mərkəzinin növbəti dəyərli masasına hoş gəlmişsiniz. Bugünkü mövzumuz Qarabağ faktoru beynəlxalq münasibətlərdə adlanır. Mərcəşimiz hürmetli konfliktoloq, ekspert dostumuz Elxan Mehdiyevdir. Tədbirimiz maraqlı bir mərhələyə təsadüf edir. Sabah Cumhuriyetimizin kuruluşunun il dönümüdür. 98 yıl geçir Cumhuriyetimizin demokratik respublikamızın kurulmasından. İnşallah 2 ildən sonra 100 illiğini qeyd edəcəyik dövlətimizin. Və bu 2 ili maksimum səmərəli keçirib çalışmalıyıq ki, 2018-ci ildə Cumhuriyetin 100 illiğində milletimiz adına, devletimiz adına uğurlara imza atmış olur. Bunun için de esas prioritet hedeflerden biri Qarabağımızın işğaldan azad olmasıdır. Bütün işğalda olan torpaqlarımızın azadlığıdır. Eyni zamanda insanımızın azadlığıdır. Ülkemizde azadlığın, hürriyetin, özgürlüğün bərqərar olmasıdır. Siyasi azadlıkların, iqtisadi azadlıkların bərqərar olmasıdır. Bu meseleler birbirine asılıdır. Torpağımızı işğaldan azad etmək üçün ölkəmiz demokratik bir ölkə olmalıdır. İnsanlar azad olmalılar ki, hər bir insan ve özellikle xalqımızın qüvvəsi, potensialı bu büyük məsələnin, milli məsələnin həllinə səfərbər olsun. Həmçinin digər tərəfdən də Qarabağın azad edilməsi, işğaldan olan torpaqlarımızın azad edilməsi ölkəmizin bütün istiqamətlərdə inkişafına çox böyük bir təkan verəcək. Yəni, məsələ bir-birinə bağlıdır. Biz deyirdik ki, bugünlərdə baş vermiş simvolik hadisələr, Rusiyada Savçenkonun azad edilib Ukraynaya qayıda bilməsi, Ukraynada milli qəhrəman edilməsi, Azərbaycanda Xəcə İsmail azadlığa çıxması və cəmiyyətlərindən çox böyük pozitiv qarşılanması bu hadisədir. Bu hadisələr davam etsin və bu siyasi məhbus anlayışı öz aradan qalsın. Tedbirlə Müsavat Partisi Başkanının muavini Fərəc Kərimli azadlığa çıxsın, digər siyasi məhbuslar hamısı azadlığa çıxsın. Bu məsələrin hamısı önəmlidir və biz Milli Strateji 3. Mərkəzi olaraq bütün bu məsələləri diqqətlə saxlamağa çalışırıq. Və Azərbaycan üçün açar mövzulardan olan biri Qarabağ bizim hər zaman gündəmimizdədir. Bugün isə Qarabağ məsələsində bir qədər fərqli rakışdan baxmağa çalışırıq. Çünki ötən məclislərin birində də dinləyicilərdən biri, bu tədbirimiz iştirakçılarından biri maraqlı bir sual səsləndirdi. Dedi ki, hər zaman Azərbaycanın xarici siyasəti barədə danışırıq, bəlkə dünyanın Azərbaycana yönəlik siyasəti ilə bağlı müzakirələr keçirək. Bu fikir mənə maraqlı gəldi. Doğrudan da bugün Qarabağ faktoru beynəlxalq münasibətlərdə mövzunu gündəmə gətirmişik və dünyanın Azərbaycana və xüsusən də Qarabağ məsələsində necə baxmasını müzakirə etmək istəyirik. Və bunu dəyərləndirmək istəyirik ki, öz addımlarımızı da müəyyənləşdirik. Azərbaycan hakimiyyəti təəssüf ki, bütün digər məsələlər kimi Qarabağ məsələsində də plansız, proqramsız, konsepsiyasız hərəkət edib. Halbuki bu olmalıdır və eyni zamanda xüsusən 2-5 aprel savaşın, Qarabağ savaşının 2-5 aprel mərhələsindən sonra yaranmış vəziyyətdə bugünkü mövzu mən istəyirəm ki, aktualdır. Biz beynəlxalq birliyin, müxtəlif dövlətlərin, beynəlxalq təşkilatların Azərbaycana, Qarabağa münasibəti nədən ibarətdir? Onların bu məsələ ilə bağlı strategiyalar və taktikalar nədən ibarətdir? Qısa müddətli və uzun müddətli hədəflər nədən ibarətdir? Bunları müzakirə edib, təhlil edib, müəyyən bir ümumi fikrə gəlməyə çalışmalıyıq. Ümumi fikrin əsasında da beynəlxalq birliyin, dövlətlərin, təşkilatların bizə münasibətdə, Qarabağ münasibətdə mövqeyinin müsbət tərəflərindən necə istifadə etməliyik? Mənfi məqamlarının qarşısını necə almalıyıq? Bu mənfi məqamları necə neytrallaşdırmalıyıq? Bu barədə dövlət olaraq, cəmiyyət olaraq bizim mövqeyimiz olmalıdır. Bu baxımdan hesab edirəm ki, hörmətli Elxan bəyin mərcəsi bizə bu məsələdə ciddi yardımcı olacaq. Bilirsiniz ki, Elxan bəy konfliktoloqdur və uzun illər xüsusən Qarabağ münaqişəsini, Ermənistanın Azərbaycana ərazi iddiaları və təcavüz nəticəsində yaranmış problemi tədqiq edibdir. Dünya miqyası tədbirlərdə Azərbaycanı təmsil edibdir, mövqe ortaya qoyubdur.
Ve onun təcrübəsi, onun yanaşması təbii ki, bizim üçün, hamımız üçün çox maraqlıdır. Buyurun, İlhan Bey. Çok sağ olun, emriniz, hoş geldiniz. Ama ben hiç bu şeyde değişim, mevzuya yoksa soku kıymetlendirme ya da gördüklerim, o tedirik etkişlerimi bildirmezden önce bir meselenin size çatırmak istedim. Bu arada da imkan olmadı. Ben de okudum ki İsa Bey'in nevesi olup, ben onu tebrik ederim ve güven ederim. Hamd olsun, sevgili ve onu tebrik ederim. Teşekkür ederim. Allah bütün nebeleri, bütün evlatlarımızı korusun. Hoşbaşt edersin. Hörmətli dostlar, mən burada məqsədim heç də bizim arzu etdiyimiz fikirləri və mövqələri sizə çatdırmaq deyil. Bütün bu münaqişə başlayandan öncə mən özüm Yerevanda okumuşam 5 il. Və o zamanlar Yerevanda olan mühit necə idi? Bir dəqiqə vaxtı deyər. Çünki o sizin üçün çox böyük belə deyək, anlam verə bilər. Orada mühit necə idi? Azərbaycanda necə idi? Bakıda. Burada 81-86. Bu baxımdan orası bir erməni milli şüuru Sovet dönəmində, əsasən də son 60-cı illərdən başlayaraq özünün ən pik nöqtəsində çatmışdı. Və onlar hər ildə mitinqlər keçirirdi, bilirsiniz, Sarnakabetdə milyondan çox adamlar yığışırdı. Milli bütün məsələləri təkcə 15-ci il yox, hər məsələni qoyurdu. Azərbaycan isə bir Sovet şəhəri idi, Lenin Partiya Sovet İttifaqı, şüarlar buydu. Mən Yerevandan Bakıya gələndə hər zaman tətil var. Və sizə o vaxtki fikirlərimi deyirəm. Deyirdim ki, ilahi, burada bir adam tapa bilərəm ki, özünü düş sahibi. Belə bir mühit idi Bakı. Bilmirdim ki, burası, mən şəxsən anlamırdım ki, burası anlamırdım. Orası isə bir erməni tarixini, mədəniyyətini, düşüncəsini ifadə edən bir kənd idi. Və o, ona görə və türklərə qarşı olan münasibət isə baxçadan başlayaraq, anadan olandan başlayaraq aparılan təbliğat edir. Və bütün Ermənistanın son illər yazıları, filmləri, toyları, hamısı onun üstündə gedirdi. Bu nifrət, nifrət, nifrət. Və o nifrət enerjisinin üstündə quruldu Azərbaycana keçən, çünki Türkiyə üçün imkan yoxdur. O nifrət enerjisi sonra çox yaxşı münaqişə enerjisinə çevrilir. Və onların bunun üçün ideoloji əsası var idi. Bizim isə mənə elə gəlir ki, çatışmayan tərəfimiz o, milli şuur məsələsi. İndi biz deyirik ki, bizim İsa bəyin təklifi olur ki, biz Azərbaycan siyasətini yox, bütün bu böyük dövlətlərin və beynəlxalq təşkilatların erməni işğalına necə baxır, hansı yanaşmaları ortaya qoyub və indiyə kimi də hansı mövqələri tuturlar, bunu ifadə etməkdir. Bu baxımdan düşünürəm ki, burada əsas rol oynayan ölkə kimi ilk növbədə Rusiyadan başlamaq düzgün olardı. İndi biz hamımız Sovetlərdə yaşayırdı, belə çıxırdı ki, görə ki, hamıya bərabər idi münasibətlər. Təbii, amma erməni cəmiyyəti daha çox ruslarla inteqrasiya olmuşdu. Daha çox erməni mədəniyyət, hərbi və universitet təbəqəsi Moskvada, Rusiyada, böyük yerlərdə, həm də hökumətdə, Sovet İttifaqı hökumətində böyük yerlər tutmuşlar. Və bu baxımdan onlar daha çox inteqrasiya olmuşdu və sözləri keçirdi. Bütün bunların hamısı onların sonraki ərazi iddiası üçün də bir rəğbət hissinin aşılanmasına kömək etmişdir. Amma Azərbaycan tərəfdə bildiyiniz kimi bizlərdə də çox inteqrasiya olmuş dairələr var idi, amma müqayisədə o çox aşağı səviyyədə idi. Bütün bunlar, gerçi də hamıya bu məlumdur, amma bütün bunların
bu hadiseler 88'de başlayandan sonra büyük təsiri oldu. Çünkü onlar hem televizyonlarda, hem gazetelerde, hem tüm bu dairelerde iştirakçı, Rusları da öz dediği argumentlere köçləmək baxımından fayda verirdi. Bizdə isə yadınızdadırsa ancaq 3-4 burada şair yazıcı, yadımdadır ki, Anar yazıcı vardı, televizyonda danışırdı ki, bəs Elçin Oleyniklə danışdı, mən Qonçarla danışdım, filan belə izah elədi ki, Qarabağ məsələsi budur, belə inandılar. Yəni bu səviyyədə idi o işlər. Ancaq orada isə o rusların içərisində böyük qüvvələr də var idi ki, bu işdə erməni tərəfinə dəstək idi. Və sonraki hadisələr o demokratizasiya məsələsində Azərbaycandakı kommunist rejimin tutduğu mövqe Azərbaycana ən böyük zərbəni o dönəm vurdu. Məsələn, Azərbaycan kommunistləri üçün hakimiyyətdə qalmaq bölüm qanun məsələsi kimi oldu. Onlar heç bir seçimə 90-cı ildə olduğu kimi azad seçimə getməyə imkan vermədilər. Hələ o cür dönəmdə heç olmasa 4-cü mikrofon qazanıldı, çox az sayda. Amma Ermənistanda isə onlar o bunu belə tutmadılar, o belə deyək, o kristiyadan. Və ilk qeyri-kommunist hökuməti də Ermənistanda yarandı SSR dönəmində. Və orada kommunist nümayəndəsi Marksesyan vermişlər, yenəli birinci katib olsun, amma onun özü sonra çıxıb geri çəkildi ki, qoy artıq başqa qüvvələr gəlsin. Amma Azərbaycanda onu edən olmadı. Bu kommunist təfəkkürlü, deyim o, korrupsiyon, o qruplar öz qarınlarını düşünərək vətəni torpağı, belə deyək, bu indiki vaxt, bu fəlakətli duruma salmaqda çox böyük rol oynadılar. Əsasını o vaxtdan qoydular. Nəyə görə? Çünki Ermənistanda gəldi müstəqil bir hökumət quruldu və Sovet dağılana qədər onlar özlərinin bütün strukturlarını qurdular və mərkəzdən asılı olmayan bir hökumət yarandı. Azərbaycanda isə Müqəllibov rejimi həm də fövqəladə vəziyyətdə çalışan sırf mərkəzə arxalanan, mərkəz isə sonda yoxdur. Ermənilər isə daha çox Rusiya Federasiyası ilə o vaxt iş görürlər və erməni deputatlar da həmin o vaxt necə adlanırdı, Mecliyyənlərlə qrupada, onun üzvləri idi, hələ onların dəstəkçiləri də və Yeltsinlə, Terpetrasiyanın da çox yaxşı münasibətləri var. Burada isə daha çox sonralarda Şaposhnikova nəqlinin arxalanmaq belə, amma Ermənistanda isə o müstəqil hökumətləri həm özlərinin hərbi birləşmələrini qurdular, həm də ki, bütün dövlətdə bir stabillik, cəmiyyətdə stabillik yaratdılar. Təsəvvür edin ki, Sovet hökuməti dağılanda 2091-ci ilin yayında yeganə dövlət idi ki, Ermənistan özünün ordusu var idi. Azərbaycanda isə fövqəladə vəziyyət idi. Və onun nəticə idi ki, artıq sentyabr ayından ermənilər Dağlıq Qarabağda etnik təmizləməyə başladı və SSR dağılandan sonra da aktiv fazaya keçdi və Şuşanın itirilməsi ilə sona çatdı. Yəni, hamısı həmin o kommunist rejimin ölkədə davam apardığı o çaxnaşmıydı, hakimiyyət uğrunda mübarizəsi idi. Ki, gəldi Müqəllibovun istifası Yaqub Məmmədov və ondan sonra Şuşanın itməsi, Laçının getməsi oldu. Yəni, bu baxımdan deyirəm ki, bu məsələlər də çox böyük rol oynadı Rusiya ilə münasibətdə. Çünki Müqəllibov MDB-yə o getmə tərəfində dayandı, düzdür. Rus, erməni tərəfi bu işə qoşuldular. Müqəllibov devrildikdən sonra, heç devrilməzdən öncə də tam qeyri-müəyyən deyildi. Çünki daxildə heç bir sabitlik yox idi, bir konsensus yox idi. Amma Ermənistan cəmiyyətində isə artıq bir konsensus var idi, bir sabitlik var idi və Rusiya ilə münasibətləri də qura bilirdi. Və sonra bu baxımdan deyirəm ki, Rusiya ilə münasibətlərin düzgün qurulmamasında torpaqların işğalı əhəmiyyətli rol oynayır. Baxın, 1992-ci ilin aprel ayında Rusiya Xarici İşlər Naziri Kozyrev bu bölgəyə səfər eləmişdi və o gəldi, Stepanakertə getdi, sonra da Şuşaya getdi. Və aprelin 8-də ona Stepanakertə bütün yerli, belə deyək, aktivistlərlə görüşü keçirdi. Və ona durub sual verirlər ki, biz Şuşanı tutmaq istəyirik, Rusiyanın mövqeyi necə olacaq, Rusiya nə deyəcək?
O da deyir ki, bilirsiniz, Azərbaycan artıq müstəqil dövlətdir, o da ordu yığır. Bu Şuşanı siz tutsanız, o böyük bir müharibəyə gətirəcək. Amma dedi, bilirsiniz, bizim imkanlarımız da məhduddur sizə kömək etməkdə. Bizim ancaq sizə köməyimiz ola bilər ki, sizə beynəlxalq koalisiyanın yaranmasının qarşısını alaq. Bax, bu siyasət, sonraki bütün hadisələrdə həqiqətən Rusiya hökumətinin siyasəti olmuşdur. Tutaq ki, 92, sonraki onların 1993-cü ildə ki, bütün torpaqların işğal edilməsi zamanı Rusiya tərəfi baxmayaraq ki, biz indi deyirik belə, BMT Təhlükəsizlik Şurasının bütün qətnamələrinə səs vermişdi. Amma bir koalisiyanın, sanksiyanın biz deyirik, niyə yerinə yetirilməyib? Yaranmasının əleyinə getmişdi, qarşısını almışdı. Azərbaycan Heydər Əliyev gələndən sonra Xarici İşlər Nazirliyini Moskvaya yığmışlar, orada güya danışıqlar gedir, danışıqlar gedir. Heç o biri rezolüsiyaların qəbul edilməsinin əleyini idilər. Yəni, ona sevinməyiblər, belə deyir. Bunu Kazimirov mənə söylədiklərindən çıxış edirək deyirəm. Ancaq sözüm odur ki, bu cür siyasi bir koalisiyanın işğala görə Ermənistanın hər hansı bir cəza alması üçün bir koalisiyanın yaranmasını da hər zaman qarşısını alıb və sonra da bu pərdəliyi o vəziyyətdə saxlamaqda yardım etmişlər. Mən demirəm ki, bütün o işlərdə Rusiyanın qoşunları, yəni Ermənistanın Rusiya ilə apardığı siyasət nəticəsində Rusların da bu cür bir siyasəti olmuşdur. O təkcə elə Rusiyanın götürüb bölgəyə apardığı siyasət deyil. Amma Azərbaycanın bu dönəmdəki durumu bir daha vasitə o vəziyyətə, işğala də şərait yaratmışdır. Çünki o artıq yanvardan sonra Elçibəy hökumətini istəmirdi Rusiya. Çünki onların bölgədə sülh məramlılar yerləşdirmək. Çünki o vaxt bilirsiniz, həm də ATƏT-in həmsədirlərinin yox, vasitəçilərinin apardığı danışıqlarda da ermənilərin Laçından çıxdığı tərzdə, bax, Şuşa-Laçın məsələsi idi ancaq gündəmdə. Ora MDB sülh məramlı qüvvələrinin gəlməsi idi. Məndə hələ indiyi kimi də bəlkə də o sənədlərin surətləri də durur. Və orada da təbii Rus qüvvələri nəzərdə tutulurdu. Amma sonra Elçibəy hökuməti fevral ayından o kişinin dərləyinə getdi və sonraki hadisələr də bilavasitə düşünürəm ki, onun təsiri yoxdur. Və sonra Heydər Əliyevin hakimiyyətə gəlməsi, bizlərdə başqa fikir də var ki, o vaxt güya Heydər Əliyev Moskvanın fikri ilə gəlmişdi. Amma əksinə Rusiyanın bütün rəsmiləri, eyni ilə Yeltsin, onun gəlməsinin çox əleyhidir, onu şəxsi pis münasibətdə olmasından dolayı erməni işğalına da tamamilə göz qoymuşdular. Yəni, o arzu olunmayan bir şəxs kimi qəbul edirdi. Bu baxımdan Azərbaycanın da Rusiyaya olan siyasəti, Azərbaycandakı durum, Rusiyanın da bu cür siyasət aparmasına gətirmişdir. Amma sonraki dönəmdə də bildiyimiz kimi Rusiya siyasəti, belə deyək, uzun müddət sadəcə həmsədirlərlə bərabər çalışın. Həmsədirlərlə, vasitəçilərlə, Finlandiya, İsveç nümayəndələri ilə davamlı bir paralel getmişdir. Amma 1998-ci ildən, 97-ci ildən bir istiləşmə yaranmışdır. Əsasında Heydər Əliyevin Moskva səfərindən sonra və Yeltsinin oradakı bəyanatı və ondan sonra Primakovu tamamilə bu işə həsr etmək. Amma sonuçda isə sonralar biz onu erməni tərəfinin çıxışlarından başa düşdük ki, necə o planlarda bozulur. Yəni ki, Ruslar həm müdafiə, həm xarici işlər nazirindən Yeltsin tapşırıb ki, erməniləri çağırsın və onlara torpaqlardan çıxmağı tələb etsin. Amma sonraki alış-verişlər necə 2010-cu ildə olduğu kimi yenə də pozulur. Bu, Rus tərəfinin rəsmlərinin, şəxsən mənimlə söhbətində, həmsədirlərinin dediyi olub ki, onların baxmayaraq ki, o hadisələr olub, amma ümumi Yeltsin Heydər Əliyev münasibətləri heç də bizi sərbəst hərəkət etməyə imkan vermir. Amma deyir, bu münasibət ancaq Putin gələndən sonra istiləşdi və biz bu işə, belə deyək, qoşulduq. Putin dönəmində də bildiyiniz kimi gedən ilk öncə o təklif irəli sürmüşdür, amma o da Azərbaycan tərəfindən qəbul edilməmişdi.
ve sonraki dönemde Medvedev'in apardığı vasfeçilik ümumiyyətlə presidenti olmayan halıdır. Çünkü Rusya prezidenti bilavasitə birbaşa olarak bu işe koşulmuştu. Tabii onun 2009-cu ildə onların ileri sürdüğü yani maddi prensiplerinin yenilenmiş planı daha çok Azerbaycan'ın da kabul ettiği formuldu. Ama bunun sonraki gelişler gösterdi ki hem Türkiye'nin teşvik ettiği protokollar ve Amerika'nın İlham Əliyevi nüvə samitinə çağırmaması ve Serj Sarkisyan'ı çağırması ve Dağlı Qarabağ meselesinin Rusya, Türkiye, Ermənistan meselesinden ayrılması siyaseti neticesinde Serj Sarkisyan'a büyük sürat vermiş, daha da onu ruhlandırmış ve o Rusya'nın təşrif ettiği 2009'da ve 2010'cu yıl Soçi'de Azerbaycan'ın da kabul ettiği təşrifden kapalı divarlar arasında yeni sövdələşmelere gitmekle, yani bazaların 50 il uzatılması ve Rusya'nın Ermənistan'ın faktik olarak Rusya protektoratına keçməsi, yani onun təhlükəsizliyin təminatçısı müqaviləsi imzalanması ile de sona gitti. Ve sonraki o verilen təşriflər birlikdə olan Rusya-Ermənistan təşrifləriydi. Eyniylə sonraki son kazana çıxardı. Ve orada daha çok Ermənistan'ın təşrifiydi. Ve o evvelki yenilenmiş təşrifçi AFET başka iki həmsəli dəstəkləyirdi. Onlar isə deyirdi ki, əgər Azərbaycan da onu qəbul edirsə, biz də etiraz etmirik. Yəni ortada iki təşrif belə qalmış oldu. Bu baxımdan, bu haqda çox danışmaq olar. İndi hamımız da o haqda bilirik, amma əsas hissələrini demək istəyirik. İkinci Amerikan mövqeyi. Bizdə Amerikan mövqeyini və Amerikan rolunu çox şişirdirlər. Ki, güya Amerika bu işi həll edə bilər, Amerika güya yatır durur ancaq bu haqda fikirləşir. Hansı ki, heç o mərasına keçməzdən öncə, son 3 ildə mən Amerikada bilirsiniz ki, ən böyük beyin mərkəzlərindəndir. Council of Foreign Relations, xarici şurada, Amerikanın beynəlxalq şurası var. Orada hamısı keçmiş, dövlətdə işləmiş, ən yüksək səviyyəli rəsmilər işləyir. Onlar son üç ildə Washington, New York zonasında 500 ən böyük bu beyin mərkəzlərində çalışanlar arasında, 500 nəfər arasında son keçir ki, Amerikanın milli təhlükəsizliyinə zərbə vura biləcək şanslı hadisələr gözləyirsiniz gələndir. O üç mərhələyə bölüblər o dövlətləri. Deməli, Dağlıq Qarabağ üçüncü səviyyənin, mərhələnin ən sonundadır. Üç nəfər səs verir, 500 nəfərdən üç nəfər səs verir ki, burada müharibə başlasa Amerikan milli təhlükəsizliyinə zərər olacaq. Siz düşünün ki, mənim fikrim budur ki, demirəm siz düşünün, Amerikada düşüncə budur. Mən misalın misal əmbərdən bir sitat gətirmək istəyərəm. 1992-ci ildə mən sadəcə təzə İO prezident keçmişəm, görəm Amerikan həm sədri, səfri, burada çalışır zəng vurur gündə 5 dəfə ki, sizlə görüşmək istəyirəm. O da düşündüm ki, deyir, nə məsələdir, daha yəqin bir təklifi var. Gəlib ki, bəs burada erməni əsirləri var, tutulmuşdu, Azərbaycan hökuməti ki, məhkəməsi güllələnmə vermişdi. Biz gəlmişik ki, siz onlara güllələnmə verməz, güllələnməzsiniz. Deyir, mən də dedim, mən burada nə dərd deyəm, sən gəlmişsən. Çünki bu ermənilər, biz bu işlə məşğuluqdur. Yəni, onların bura gəlməsi ümumiyyətlə Qafqaza bir erməni faktoru ilə bağlı idi. Amerikanlar gürcüləri heç tanımırdı. Azərbaycanı da Türkiyəyə görə belə eşitmişdi. Bunların bildiyi ancaq Ermənistandır. Çünki siz təsəvvür edin, 100 ildə onlar bu Amerika cəmiyyətində səsləri var. Və biz indi çıxmışıq dünyaya, baxırıq dünyaya. Hələ onlar təsəvvür edin ki, bu hadisələr başlamazdan öncə indiki bizim baxışımızdan da üstün vəziyyətliydi. Amerikan rəsmləri ilə, qeyri-rəsmləri ilə hər cür hərəkət işlərdir. Baxın, elə 1989-cu il, 91-ci ildə
hala Sovyet döneminde Amerika Nümayəndələr Palatası ve Senat Dağlıq Qarabağla bağlı iki qətnamə qəbul edildi. Yani bütün bunlar neydi? Yani onların oradaki gücüydü, işiydi. Ve Amerikanın bu meseleye bakışı Amerika daxili siyasetiyle müəyyən olunub. Heç vaxt harici siyasetiyle yok. Ha, bunu demek lazım. Çünkü orada Erməni kokezi var, Erməni iclası deyilir. Orada koşulur Müslümanlara karşı olanlar, Türklere karşı olanlar, yani hem Yunan lobisinin adamları, hem Hindistan, Pakistan lobisinde Hindistan yanında olanlar, hem Ermenilerden yararlananlar, hem regiondan haberi olmayanlar, hem dini bakıştan gelenler ve onlar təsəvvürün Porter əlavəsi elə həmin dövrdə ondan çıxırdı ki, oradakı düşüncə nədir? Düz deyindi, çox dəyişir. O baxımdan Amerikan baxışı sadəcə Ermənistana yardım etmək, Ermənistanı bu vəziyyətdən çıxartmaq və məsələyə konseptual baxışları da fərqlidir. Burada iki, sizin üçün iki faktor demək istəyirəm. Biri o idi ki, onlar heç də baxmırdı ki, bu Azərbaycan, Ermənistan müstəqil 100 illik dövlətdir. Onlar deyir ki, bu Sovet İttifaqı imperiyaydı, imperiya dağılıb və imperiyadan öncə orada mübahisəli ərazilər vardı. İmperiya dağılandan sonra bu ortaya çıxdı. Burada mən deyə bilmərəm ki, Azərbaycan haqlıdır ya Ermənistan. Bu mübahisədir, onda bu mübahisəni həllidir. Bu cür fark karşısında kalırsan ve biz de deyirik ki, mən Sovet döneminde yaşıyordum, mən öz sözümü deyirim. Ha, ondan sonra, Sovetten çıkandan sonra bolum sınır. Bolum kəsiblər, avariya düşmüşüm. Ha, indi mən o deyim, o adam deyim. Yani bu cür. İkinci faktor, ermeni işgalıyla bağlı onların deməli, soyuqqanlı qalması İsrail ile bağlıdır. Çünkü bütün Amerika'nın bildiği, öğrendiği, maraqlandığı ancak İsrail'dir. Ve İsrail'in Palestin torpaqlarını tutması her yerde işgal gedir. Ona göre onlar işgal sözünü diline getirmirler. Sen eğer işgal deyirsen, demeli İsrail'e deyirsen onu ki İsrail torpaqları işgal edir. Ona göre hansı daireye geçsen, ister ekspert seviyesinde, işgal deyen kimi, çünkü hamısı da o dairelere yakın adamlardır. O dəqiqə yox, gəl bunu işgal deməyək, bu deyək, mübahisədir, görə onun marağı nədir, onun ehtiyacı nədir. Yəni, hamısı buradan kaynaqlanır. Həm bu iki faktoru mən önə çəkirəm. Və Amerikan sonraki yanaşması da daha çox enerji üstündə burada. Azərbaycanla münasibətləri enerji və 2011-dən sonra isə daha çox təhlükəsizlik məsələləri üstündə quruldu. Və mən əvvəlki Amerikan həm sədri ilə söhbət eləmişəm uzun, adını da deyə bilərəm. O, bundan bu məsələləri müzakirə eləyəndə o deyir ki, mən maraqlandırım kim kimi işgal edir. Mən mexanikəm və o maşın düzəltmə yerində işləyirəm. Ardasa maşın qəzaya düşüb, darmadağın olub, gətirdilər bunu düzəltmə. Mən maraqlandırmıq dərədən düşüb, ya kimsə bunu vurur. Yəni, bizim, mənim baxışım budur. Elə ümumiyyətlə o, mənə də gəlir ki, o daha səmimidir. Üçüncü və ən önəmli faktorlardan biri də Amerikada erməni genosidi məsələsinin üstün tutulmasıdır və hər yerdə bunun yayılmasıdır. Və bu erməni genosidi kontekstində yanaşıb bu regiona baxırlar ki, ermənilər yazıqdır, tarixdə zülüm çəkiblər, öz torpaqlarına məhrum olunublar, indi isə onların qardaşları güclər onları bu günə qoyur. Bax, bu yanaşmadır, o da böyük bir dairələrdə hökmranlıq sürüb bu cür fikir. Ona görə hakimiyyət sonraki misal Petrosyan hökuməti bunu siyasiləşdirməsə də bax, Koçaryan hökuməti çox ağırlı özlərinə görə hərəkət edərək bu məsələni beynəlxalq münasibətlərdə mövzuya vurdu, gündəmə saldı. Və əsas onun məqsədi bu işdə Türkiyəni bu işə qarışmaqdan uzaqlaşdırmaq, neytrallaşdırmaqdır. Çünki Türkiyəni genosid məsələsinə başını qarışdırmaqla və onu orada suçlamaqla Qarabağ məsələsindən onu tamamilə kənarda, məsafədə saxlamaq siyasətidir. Və məncə o da uğurlu olur erməni tərəfdə. Üçüncü həmsədir ölkə Fransadır.
Bizde de Fransa'ya bakış da bir kıymetli değil. Ama şahsen ben Fransa'nın hemşerilerinde rolunu hamısından o işi hemşerilerden en objektif sayıyorum. Ve onların başka bir burada məqsədləri yok. Ancak belə deyək, sülhün yaranması ve bu həllin elde edilmesidir Fransa tarafından. Ve o belə deyim ki, bu meseleyle bağlı imumi beynəlxalq mühitdən çıxış edərək belə deyək, hərəkət edirlər daha çox. Bu bizim için en esas Türkiye'dir. Türkiye'nin mövqeyi təbii ki, hamı üçün maraqlıdır. Ve Türkiye'nin isə baxışı bu məsələdə çox evolüsiya olmuş, çox dəyişmişdir. Bu, əgər 1991-93'e baxsa, o tamamen fərqliydi. 93-cü ildə bütün Təhlükəsizlik Şurasının qətnamələri Türkiye'nin təklifi ilə Pakistan və ondan sonra Amerikanın Təhlükəsizlik Şurası sədri olması ilə ancaq qəbul edildi. Və orada Türkiye'nin rolu tam tanınmazdı. Ama ondan sonraki ateşkes, ümumiyyətlə 93'dən sonra Türk dövləti və onun başında duran Süleyman Dəmirəlin siyasəti tamamilə belə deyək, soyuqqanlı bir vəziyyət yanaşma oldu. O da daha çox Türkiyənin daxilində o zaman terrorun çox güclü səviyyədə olması və Türkiyənin PKK terroru ilə savaşı olmasından da çox qaynaqlanırdı. Həm də Türkiyənin Rusiyaya olan baxışı, ənənəvi Sovet baxışı kimi Süleyman Dəmirəlin yanaşmalarında davam edir. O, təsəvvür edin ki, o zaman Dağlıq Qarabağ yox, ancaq Türkiyənin qəzetlərində, canlı yayınlarında, müzakirələrində ancaq və ancaq Bosniya Hersekçəyə. Onlar biz deyəndə ki, Xocalıda belə olub, Şuşada belə olub, deyirsiniz də Xocalıda təhsil belə olubsa, bir gündə Bosniya Hersekdə hər gün bir Xocalı olur. Yəni, Türkiyədən bu cür danışırlar. Və o baxımdan o Türk televizyonlarında və intellektual camiyəsində daha çox Balkanlıların hökmranlıq etməsi, daha çox onların aydınlar, qəzetəçilər olması və Azərbaycanın hər zaman oradan uzaq olması tarifən bu işdə çox mühüm rol oynayır. Mən Türkiyənin də olduqca çox sayda alimlərlə, professorlarlə, ekspertlərlə ki, əməkdaşlıqda, yəni değişimdə davam etdirmiş və bunu artıq neçə illərdir ki, bu inama gəlmişəm ki, Azərbaycan hər zaman, onlar üçün siz baxın indi, Suriya nə qədər önəmlidə hər şey sorun. Çünki 600 il Osmanlı dönəmində hamısı eyni mədəniyyəti daşıyıblar. Bura isə İran əlində olub, tamamilə başqa kənarda. Buna görə, bax, bu reallıq da var. Türkiyədəki intellektual qüvvələrə bunun böyük təsiri var. Amma xalq təbii fərqlidir, televizyondan fərqlidir. İndi baxın ki, o zaman 1999-cu ildə İstanbul sammiti oldu, ATƏT-in. Və bayaq da biz onları açıq. Orada bütün dövlətlərin konfliktdə olan, hamısının ərazi bütövlüyü tanındı. Hələ Serbiyanın, Kosova üstündə ərazi bütövlüyü də tanındı. Amma Azərbaycanın yox. Nəyə görə? Çünki İstanbul sammitinin İstanbulda keçirilməsində ermənilər əleyhli idi. 6 ay öncədən etiraz eləmişlər və onlar Amerikanlarla Türkiyə arasında danışıqlar başlandı. Tələb nə idi ermənilərin? Bizim əleyhimizə orada qətnamə qəbul edilməsin. Biz inanırıq ki, o İstanbulda olacaq, Azərbaycan orada aktiv olacaq və nəticədə Süleyman Dəmirəl bu cür razılaşmaya getmişdi və orada da Heydər Əliyev hər cür müsbət fonda köçləməyə çalışırdı ki, güya Xocalıyanla görüşmüşəm, çox iyi niyyətlər var. Hətta bu cür danışıq televizyonda gedənin əsasında deyirəm yəni. Amma nəticədə isə ilk dəfə olaraq bu müstəvidən çıxarıldı ki, yəni danışıqlar gedir, bura ərazi bütövlüyü salmağın nə mənası var? Bax, bu istiqamətdə salındı. Və o dönəmdən bəri ümumiyyətlə heç bir sənədə salınmadı. Və sonraki Erdoğan hökuməti isə daha çox Abdullah Gül'ün Xarici İşlər Nazirliyi dönəmində çoxlu sayda Avropa Birliği və Amerikadan erməni genosidi tanınması ilə üzləşdi. Və bu AK Parti hökuməti və onun üzvlərinin eğitim səviyyəsi o qədər aşağı və dünya
olmasından dolayı və onların dünyada gedən proseslərdən xəbərsiz olması, onları və özlərinin bir kompleks durumunda olması da erməni tərəfləri qarşısında çox aciz duruma saldı. Təsəvvür edin ki, o çıxış edirdi parlamentoda, 2005-də verdi, önümüzdəki son 5 ildə Türkiyənin bir nömrəli xarici siyasətinin bir nömrəli məsələsi erməni genosidinin qarşısında olmaq olacaq. Və AK Parti hökuməti ümumiyyətlə canında və qanında erməni genosidi olduğunu qəbul edib, etmişdi və elə indi də belədir. Sadəcə Azərbaycan faktoru və Türk milləti içərdəki sonraki o hadisələrdə gördüyünüz ki, qapıları açmaq, Türk millətinin ayağa qalxması və bu məsələnin iş siyasətə çevrilməsi Erdoğanı bu işdən yayındırdı. Çünki təsəvvür edin ki, elə genosidi tanıyan adamları indi AK Partidən deputat seçiblər. O baxımdan bunlara söykənirəm və onların davranışı hər yerdə ona dəlalət edir. Hər yerdə tüm davranışı və çıxışları, burada onun imkanı yoxdur hədsiz dərəcədə argument gətirmək imkanı verir. Və o dönəmlərdə Azərbaycandan gedən bütün hadisələr, bütün xəbərlər, Frans Presin, Associated Presin sadəcə xəbərlərini kopyalamaqla idi. İndi də siz baxdınız, aprel döyüşləri zamanı Türkiyədə bir dənə də olsun panel baxdınız mı? Çünki ki, orada təşkil olunsun, televizyonlar bir məsələ müzakirəmizin yox. Çünki bilim səviyyəsi olan adamlar yoxdur. Kim gəlsin, onu bucür izah etsin. Yəni, hələ də mən inanıram ki, Türkiyə Xarici İşlər Nazirliyində də bu vəziyyətin dəqiqliklə nə yerdə olduğunu düzgün anlamadım. Çünki kənardan sadəcə Qarabağ işğalı olunur deyil. O baxımdan, dördüncü İran, böyük dövlət olaraq İran 92-93-cü illərdə, 93-95 edənə qədər İranın da bu məsələdə mövqeyi fərqli idi. Təbii, İranın o vaxt heç kim Azərbaycanın tövlüyü suverenliyinə əleyinə getmirdi. Amma 93-95-ə qədər daha çox Azərbaycanın dəstəkləməklə, beynəlxalq aləmdə dəstəkləməklə davam etmişdi Rəfsəncanın hükuməti. Və sonra Eldar Əliyev onları neft konsorsiyumundan 95-ci ildə Amerikanın tələbi ilə çıxartması İranla münasibətlərdə soğuklatmışdı. Amma 97-ci ilə kimi bütün tədbirlərdə İran Xarici İşlər Naziri vilayəti ermənilərdən torpaqlardan çıxmağı tələb edirdi. Hələ o, hakimiyyətdən getməzdən əvvəl, 97-nin əvvəlində Yerevana səfər etmişdi, orada da bu tələb idi. Yəni, bu sonra xatəmi gələndən sonra bu dəyişdi, bu siyasət. Və o da, bilirsiniz, o daha çox Azərbaycan siyasəti ilə dəyişdi. Təkcə İranda yox, eyni ilə Türkiyədə də. Çünki Heydər Əliyev o vaxt belə bir fəlsəfə ortaya qoymuşdu. Ancaq sülh yoluyla, ancaq sülh yoluyla biz torpaqları azad edəcəyik. Ancaq artistləri də Füzuliyə yollurdu, əsgərlərin qarşısında çıxış edirdilər ki, bəs prezidentimiz sülh yoluyla torpaqları azad edəcək, biz gələnin Şuşada görüşəcəyik. Bu olan şeylər bu. O baxımdan, xarici ölkələr artıq burada susmağa imkan verdi. Çünki əlavə bir argument söyləmək, bu, o sülh yolunu, Azərbaycandakı bu baxışı pozmaq kimi qiymətləndirilir. Bu baxımdan, məsəl üçün, İranda da o, 97-ci ildən sonra belə bəyanat olunur. Və sonra Əhməd-i Nicad dönəmində isə bu məsələlər daha çox bəlkə də ermənilərin lehinə işləyib. Çünki Azərbaycan tərəfi də İranı açıq surətdə terrorizmlə məhkum etməsi, və sonra ümumiyyətlə Amerika, NATO, İsrail və Türkiyə ilə yaxın münasibətləri İranla münasibətdə mənfi təsir edib. Və sonda biz gələyik ATƏT Minsk qrupuna. Burada mən daha çox qısa olmağa çalışacağım, çünki həminizin çox xəbəriniz var. Bu ATƏT-in Minsk qrupu yarananda o işləri İsa və daha yaxşı o parlamento komisyon başlanıyor. O zaman erməni tərəfi bunun ən çox əleyhinə gedən idi. Hər halda onların bəyanatları, yazıları. Çünki o torpaqları buna azlıq, milli azlıq məsələsi kimi baxırdı ATƏT və o da heç bir ərazinin bölünməsi. Çünki ATƏT o vaxt elə yaranmışdı ki, bu ərazilər dəyişilməsin. Bu cür yanaşırdı və ermənilər ümumiyyətlə sonralar heç bu tədbirlərə qatılmırdı. Yalnız da Sətir Petrosyan bəyanatı, Qarabağ ermənilərin çağırıqda gitmirdi.
bu cür özləri arasında mübahisə gedirdi ki, onun düz bu məsələlər ümumiyyətlə AKP-lə ermənilərin münaqişəsi Praqa prosesi başlayana qədər olub, 2004-cü ilə kimi. O vaxta kimi hər zaman çox münaqişələr olur. Çünki AKP deyirdi ki, biz ərazi bütövlüyünü tanıyırıq, belə, ondan sonra hər... Və 2004 Praqa prosesi o idi ki, yəni burada iki şərt qoymadan Osmanlıyan Məmmətyarov görüşü başladı və gəldi çıxdı indiki vəziyyətə. O baxımdan son ATƏT-in ümumiyyətlə erməni tərəfə, belə deyək, həmsədlərinin dönməsi 2007-nin sonundan və əsasən də 2008-dən ifadə olunmağa başladı. O baş məclisdə, BMT baş məclisində onların Azərbaycan əleyhinə getməsi. Yəni o da presidenti olmayan halıdır ki, neytral ölkə olan vasitəçi bu cür vasitəyə əlavədir. Yəni o qəbul edilməz halıdır. İkinci onların göstəriciləri nə idi? 2006-cı ildə ermənilər bütün təmas təqbi boyu bütün əraziləri yandırırdı. Və erməni qəzetlərini oxuyurdu, onlar deyirdi, hə, yanıb bu hərbi məqsədlər üçündür. Çünki deyir, Azərbaycan tərəfi ondan istifadə edir, çoxlu otlar qalxıb və orada çoxlu tikintilər də var, ondan bizə qarşı istifadə edir. Sonra Azərbaycan BMT-yə müraciət elədi, BMT baş məclisində və onlar fakt toplayan missiya güya müəyyən etdi ki, bunu da güya ATƏT həmsədirləri etsin. ATƏT həmsədirləri sentyabrda gəldilər ora, bir ay orada yoxladılar, mart ayında 2007-dir. Mart ayında hesabat verirlər. Görün hesabatdan nə qədər alçaq ifadələr gedir. Burada yay o qədər isti olub ki, təsəvvürləyin, 120 km boyunda sadəcə bir radiusda yanğınlar baş verir. O qədər isti olub ki, ancaq burada yer, başqa yerdə yox. Ancaq yanğınlar baş verir. Və biz də orada müəyyən etdik ki, Dağlıq Qarabağ ermənilərinin də müasir avadanlığı yoxdur ki, gəlib söndürsünlər və o da nəticədə bu vəziyyət yaranır. Siz təsəvvür edirsiniz, yəni bunu oxuyanda adam deyir, tüz-tüzü çıxır, bunu kənara çıxar. Yəni bunun qiymətləndirməsi bu olur bütün bu işlərə. Və ikinci ki, o missiyası getdi Dağlıq Qarabağ, güya işğal edilmiş ərazilərdə 2010-cu ildə getdilər ki, güya orada Azərbaycan tərəfi yenə BMT-də qoymuşdu. Onu aldatdılar, dedilər ki, elə geçsin, ATƏT-in həmsədirləri etsin. Hansı ki, onu BMT-nin fakt toplama missiyası var. Onlar elə etsəydi, bəlkə də daha verikli olardı. Onlar isə gəldilər, sonunda martda gəlib hesabat verdilər və hesabatda indi Azərbaycan çox şişirdi ki, bütün həmsədirlər deyir ki, və status quo qəbul edilməzdir. O status quo-nun fərzi işğal üçün demir. Onlar onda iki amili ortaya qoymuşlar. Ki, hə, Azərbaycan əraziləri işğal olunub, bütün evlər dağıdılıb, viran qoyulub, xarabaya çevrilib. Amma orada yaşayan Azərbaycan, keçmiş Azərbaycan vətəndaşlarının vəziyyəti insanlıqdan kənara çıxıb, çox pis vəziyyətdə yaşayırlar. Heç birinin şəxsiyyət vəsiləsi də yoxdur, ailə pensiya qalmırlar, bu vəziyyət düzəlməli. Və bu iki məsələ oldu status quo. Erməni tərəfindən görüşəndə deyir ki, biz bunu da deyirik. Burada gələndə də bizimkilər də deyir ki, köyə ki, bu. Yəni, bu cür ifrat dərəcədə cüya özlərinin dediyi kimi incəliyə keçmək ki, birdən sən deyər, yazarsan orada ki, misal üçün Azərbaycanlının birinin evi belə dağılıb, yer üzründən silinib. Yəni, heç bir erməni tərəfində toxunan söz yazmaq olmaz. Nəyə görə Azərbaycan ondan istifadə edəcək? Yəni, işğalı örtələmək, örtmək və ona görə də onlar bütün missiya artıq bu missiyanı öhdəsinə götürür. Bütün beynəlxalq təşkilatları nəyə görə qoymurlar yaxına? Çünki o beynəlxalqlaşacaq, necə ki, Fələstində heç bir şey gizlətmək olmur. Heç birini görürsünüz qoymurlar, nə Avropa Şurası, nə Avropa Parlamenti, nə başqa təşkilatları ki, bu açılacaq. Amma bunlar bunu monopoliya alıb, gizlətmək. Cüya içəridə, daxildə bunların prosesi var, prosesi də heç kimi bilmir və indi də Azərbaycan ordusu mən düşünürəm, göstərdi ki, bu proses də belə davam edə bilməyəcək. Və onların, təsəvvür edin, yenə də onun sübut üçün iki misalı yenə sizə çəkim, üç prinsipdən ibarət təşrif ortaya qoydular ki, ərazi bütövlüyü, ondan sonra milli müqəddəratı təyin etmək və zordan, gücdən istifadə etmək. Təbii, hamı belə başa düşür ki, ərazi bütövlüyü və onun da sonra daxilində bu proseslərdir.
Ermeniler il ərzində təbliğat aparmışı yox. Niyə bu? Bunların hamısı beynəlxalq hüquqda var. Hansı ki, milli müqəddərat təyin etmə beynəlxalq hüquqda heç bir dövlətin, mövcud dövlətin, suveren dövlətin, ərazi bütövlüyünə, suverenliyinə ziddirsə, o qəbul edilməzdir, belə də yazılır. Mən şəxsən onun tədqiqatçısı olmuşam Vaşinqtonda, Amerika Üniversitetində, Fulbrightçı olan kimi. Avtonomiya, desentralizasiya, milli müqəddərat təyin etməcə, bütün bu sənədlərin hamısı yığılıb. Bu, kolonial haqlar üçün 60-62-ci ildə 2 dənə qəbul edilmiş BMT baş məclisinin qətnamələridir ki, kolonial haq, indi Çində və Afrikadakı, bunlar bu haqlar milli müqəddəratını təyin edə bilər. Sonra gəlir çıxıb 67-ci il, sonra gəlir bütün hamısı 74-cü ildə xüsusi qətnamə qəbul edilib, milli müqəddəratı təyin etmək üzrə. Və orada 3-cü maddə onu göstərir. O yuxardamız kolonial haqda aiddir. Amma yazılı ki, əgər hər hansı milli azlığın və yaxud etnik qrupun mövcud suveren dövlətin tərkibində olan bu qrupların müstəqillik tələbləri, həmin dövlətin milli müqəddərat tələbləri, həmin dövlətin suverenliyinə, ərazi bütövlüyünə ziddirsə, bu qəbul edilməzdir. Bunu özdə o vaxt Sovet hökumətində o hazırlayandır biri. Ha, kim ona razı olacaq? Eyni ilə o Helsinki-də elə yazılıb, 75-ci ildə. Amma ATƏK isə burada həmsədirləri. Tamamilə bu spekulyasiya yol açan erməni tələbini qəbul etdilər. Ermənilər deyil ki, niyə bu prinsipin bir o birisindən üstündür? Bunun hamısı bərabər olmalıdır. Sonra ATƏK həmsədirləri razılaşdı və o 7-lərin görüşündə 8-lərə. Onların da hələ adını biləyəsiz ki, bu prinsiplərin hamısı bərabərdir. Sonra keçilər o 6 prinsipi. 6 prinsipi yenə də ermənilər deyil ki, yox, niyə birinci torpaqlardan çıxmaq? Orada birinci yazılmışdı ki, birinci torpaqlardan çıxmaq yox. Bunu da tələb-tələb dəyişdirilər. Dedilər ki, o snayperləri geri çəkilmək, saldılar yenə. İndi isə son görürsünüz apreldə, deyil mexanizmlər, indi bir anada Oruz Məmmədov gəlib deyil, qəbul etməmişik. Üç gündən sonra Biden zəng vurub, kim vurub, Ruslar çıxıb, tələm tələsib gecə saat 11-də ki, yox, biz dedik ki, uzadılırsa, o genişlənirsə, genişlənsin, qoyulsun. Yəni, bunu da qəbul edirlər. Yəni, ATƏK Minsk qrupunun həmsədirlərinin 1 aprelə kimi fikirləri Azərbaycanın baxışları oydu. Azərbaycanı şantaj etməklə və özləri də açıq deyirdi, reallıqla razılaşmaq, ermənilərin bütün tələblərini yerinə yetirmək, ermənilər razı olsun, Azərbaycanı da təzyiq etməklə onunla razılaşdırmaq idi. Amma düşünürəm ki, aprel hadisəsindən sonra bu vəziyyət tamamilə 180 dərəcə dəyişir. Yəni, elə suallar olursa, Rabbim danışar. Yəni, qısa olaraq. Mən maraq yerlə olun, nə dəyişir? Elə baxdınız doğrudur. Hər şeydən əvvəl Belxan bəyə maraqlı mövzuyə görə təşəkkür edirəm. Yəni, tarixin ən əski dövrlərindən başlamış, 92-ci ildən başlayaraq bugünə qədər olan proseslər barədə maraqlı detallara toxundu Elxan bəy. Eyni zamanda tədbirimizin məqsədində də nəzərdə tutulduğu kimi böyük dövlətlərin və beynəlxalq təşkilatların bu məsələyə münasibəti barədə çox maraqlı bilgilər verdi, faktlar verdi. Bunlar çox maraqlıdır. Təbii ki, müəyyən məqamlar var ki, o məqamları zənginləşdirmək də olar, fərqli hadisələrdə xatırlatmaq olar. Amma bütövlükdə vəziyyətin nə qədər mürəkkəb olduğunu məncə Elxan bəy çox yaxşı şəkildə təqdim elədi. Yəni ki, məsələ sadəcə bir haqq-ədalət məsələsi deyil. Bu məsələdə tarixi faktorlar, iqtisadi faktorlar, təhlükəsizlik məsələləri, enerji məsələləri, ayrı-ayrı dövlətlərin daxili məsələləri, ictimai rəyləri, ayrı-ayrı şəxslər arasındakı münasibətlər, ayrı-ayrı hakimiyyətlərin addımları və gedişləri, hamısının Elxan bəyə gətirdiyi nümunələrdən bir daha gördük ki, prosesdə təsiri var. Yəni, bunların çox ciddi tədqiq edilməsinə ehtiyac var. Və təəssüf ki, məsələyə bu cür professional, detallı yanaşan, prinsipial yanaşan araşdırmaçıların sayı o qədər də çox deyil. Əksəriyyət elə suyun üzündə üzürlər, son hadisələrə standart reaksiyalar verirlər. Halbuki ciddi institutlar bütün bu məsələləri təhlil edib, buradan Azərbaycan üçün önəmli məqamları diqqətə alıb,
bir kadar evvel dediğimiz gibi müsbet məqamları güclendirmek, mənfi məqamları neytrallaştırmak xəttini həyata keçirməlidir. Ama detallara varmadan Elxan Bey'in dediği son fikir hattına artık önemlidir. Yani bununla biz de dəfələrlə rastlaşmışız. Bəzən rəsmi tədbirlərdə, bəzən rəsmi tədbirlərin qeyri-rəsmi hissəsində söhbətlərdə məsələ ilə bağlı diskusiya aparanda bütün argumentlər bizim tərəfimizdədir. Bütün argumentləri deyirsən, o əks tərəfin istər ermənilərin özlərinin, istər onların havadarlarının yaxud məsələyə cəlb olunanların argumentlərin hamısını bir növ məğlub edəndən sonra bəzən qeyri-rəsmi söhbətlərdə açıq, rəsmi söhbətlərdə süslü qapalı şəkildə deyirlər ki, reallıq budur da, neyə bilərikdir? Yəni ki, sizin torpaqların işğal altındadır və bunu da müharibəyən həll olmasını istəmirik və bunu ona görə də güzəşt əsasən siz tərəfdən olmalıdır. Bunu yəni qapalı söhbətlərdə səsləndirmək cürətində boğulurlar. Və bunu biz də hər dəfə onlara bu sözdən sonra cavabımız bu olub ki, əgər söhbət reallıqdan gedirsə, və deməli, işğalçı bir torpağı işğal edəndən sonra yeni reallıq yaranırsa və torpağı işğal olan tərəf də bunu qəbul etməyə zorundadırsa, o zaman siz özünüzün bu siyasətinizlə torpağı işğal olunan dövlətə mesaj vermiş olursunuz ki, reallığı dəyişdir. Qaydın məsələdir ki, Azərbaycan heç bir zaman torpaqların işğalıyla barışmayacaq və reallığı dəyişdirmək zərbəti qarşısında qalır. 2-5 aprel məsələləri də dolayısıyla ondan bunun daha bir nümunəsi olubdur. Neysə, bu çox geniş mövzudur. Ona görə yəqin ki, indi Elxan bəyin çıxışı ilə bağlı sualları olanlar var və bir neçə sual alaq və sonra kim de istəyərsə fikirlərini bölüşər və müzakirəsi davam etdirərik. Sualı olan, Pənah bəyin deyəcə sualı var idi. Təhdib edin. Bu arada Elxan Bey'in suçundan ama məlum oldu ki bizim işimiz heç də beynəlxalq baxımdan yaxşı deyil. Biz Fransa dedik, tərəfi az çox beynəlxalq yox, görüşü, mövqeyi də durmalar, belə deyilsi, yaxşı biz də var ən beynəlxalq çıxaylı olan Azərbaycan iştifai rəyələr olur. Bu adı Elxan Bey'in kültürlə bir məlum çox belə bir xoşu gəlməyir. Biz vəziyyətli olduğu məlum oldu, çıxışa bilər. Sonra Türkiyə məlum, Türkiyə məlum oldu ki, bir şey gözləməni dəyirəm, nəsə şey qaldı. Sual yəni yoxdur. Və sonunda vəziyyətdən suç olaraq isə deyildi ki, Papovdan sonra bu vəziyyət kəskin şəkildə dəyişdirə bu suçda əvvəlki. Ən maraqlı və mümkü yaxası olan dəyişdirilir. Dəyişən nədir və o dediyiniz ölkələrin mövqələrində aktuel hadisələrindən sonra hansı dəyişikliyi gözləmək olar. Təşəkkür edirəm, Cənab Bey. Mehman Bey'in de fikrini alaq, ondan sonra bir de Elman Bey'in fikrini alacağım, sonra Elxan Bey cavab verecek deyilə. Şey deyelim, bir de izleyelim. Buyurun. Səhvə olsun ki, gelməliyəm, ona görə mən müqtəlif olsun. Erdan Bey'in kifayət kadar təfraqlı və geniş danışdı. Tarihli problemin tarihi hakkında və bu qədər aspektlər var. Bu vaxtdan sonra sadır bir şəkildə deyərəm mənim baxışlarım. Ümumiyyətlə, Qarabağ konflikti biz emosiyaları qoya qırağa. Çünki mən özüm o dəbiyə var ki, konfliktin elə sovet dövründən başlayaraq onun o informasiya təminatı deyək, mən xoşlamıram o sözü informasiya müharibəsi, başqa bir şey. O informasiya təminatı elə bir ki, sanki o Qarabağ hadisələri və ətrafında gedən bütün proseslərin tarixini gün və gün yazmışıq. Bütün prosesləri izləmişik. Hər şey bizim əlimizdən kesib. Bizdə olan arxivlər bəlkə heç kəsə də idi, yox. Çox şey bilir. Söhbət nədən gedir əslində? Mən qısaca deyirəm. Bu konflikt, necə ki, Orta Asiyada olan konfliktlər, Hüsnistanda, Moldovada, Ukraynada, Baltik ölkələrdə istifadə olunurdu ən əvvəl Sovet dövründə SSR-in dağılmaq məsələ. Yəni, konflikt özü-özünə yaranmıyor. Birdən-birə ərmənilər durur, nəsə eləmək və s. Və biz deyirik ki, niyə görə onlara dəstək verilib vaxtıyla, bizi eşitməyiblər, görməyiblər, niyə maraqlar belədir? Çünki onların vasitəsilə də bu proses başlamış.
və xarici erməni diasporanın, mən onların o siyasi mərkəzlərinin vəsait iştirakı və yönəlmiş desterin dağılmasına. Bu müharibə, soyuz müharibə deyirik, asad boyusuz boyun. Konfliktin ilkin məqsədi həmən o esterin dağılmasına. Və bu buna yönəlmişdir. Adın Reyganın demək var ki, milli strateji konsepsiyası var ki, esterinin milli konfliktlər yoluna dağılması. Ulduzlar müharibəsi yox, əsas bu. Hədəf götürüldü və nail oldu. İkinci mərhələ, esteri dağılandan sonra regiona girmək və regionda hökmdarlıq eləmək və bu başladı 92-ci, 93, 94. Və əsas biz deyirik ki, enerji mənbələri, əsas o neft deyil, yəni Azərbaycan nefti dünya bazarında təxminən 1% yox ki, o qədər önəmli deyil ki, ona görə siz burada savaşırsınız. Sadəcə bir vasitə idi, instrument idi və daha çox bu regional siyasət işləyən məsələ idi. Yolun çəkilməsi, Traseko yolları gedir, nəqliyyat yolları, infrastruktur yolları, enerji dəhliz yolları və s. Söhbət ondan gedir ki, bu növbəti mərhələ oturuşmaq və getdikcə siyasətlər və şəhərlər hər şeyə təsir eləmək və Azərbaycanı, necə ki, Ermənistanı və başqa özlərini daha yaxın eləmək, dəyərləri qəbul etdirmək, sistemə girişmək. Ona görə biz sonra Avropa Şurası üzvü oluruq, ATƏT-in üzvüyük, başqa sənədlər imzalayırıq, deyək ki, 97-ci ildə SSR-nin vaxtı ilə imzalanmış Avropa Birliyi ilə sazişi biz varisi oluruq. Avropa tərəfdaşlıq proqramı və s. NATO və s. Yəni, bu proses gedir. Və demək olar ki, məsələ düğünkü gün deyirəm ki, yetişir. O mənada yetişir ki, yekunlaşır. Artıq demokratiya keçid məsələsi var bu gündəmdə də. Azərbaycanla bağlı, o cümlədə Ermənistanla bağlı. Yəni, konflikt hər məşə bizə qarşı və onlara qarşı istifadə olunub ki, bizə təzik eləmək, təsir eləmək və müəyyən qaydaları və müəyyən maraqları qəbul etmək. Başqa bir şey yox. Konflikt o mənada, mənəvi tərəfdən buna baxmaq ki, ay, burada 25 min adam bu tərəfdən həvakim olur, o tərəfdən bağlı, o deyil. Və indiki mərhələr ondan ibarətdir ki, mən hesab edirəm. Ki, biz artıq Azərbaycan hakimiyyəti qabağında o məsələ qoyulub. Vaxtı ilə yumuşaq şəkildə deyilirdi ki, keçin demokratiya, liberal dəyərləri qabul edir. Azərbaycan vaxtı ilə bu razil demişkən, 18-ci ildə İslam aləmində, müsəlman aləmində, Şərqdə birinci demokratik respublikanı qurmuşdur və bir nümunə ola bilər, həmən o Şərqə göstərirlər bu islahatları və islahat yolları ilə gedib həmən nümunəni və özü arxasız apara bilər. Yəni, bunu təklif edirlər bu hökumətdə. Təsirlər olsun ki, bunu da eşitmədilər. Və bugünkü dağıdıcı proses başlayır. Bu dağıdıcı proses. Bu işə salınır və ya bu hakimiyyət evolüsyon yolla hələ vaxt var dəyişməli nəyəsə, demokrasiya keçir, ya da başqa yolun olsa. Və bunun zamanında heç kəs dayanmayacaq. Sadəcə olaraq burada Qarabağ konflikti indi, onun da iki mənalı tərəfi. Ya həmən o birinci yol olsa, evolüsyon yolla keçir, onu da deməli, Qarabağ konflikti daha tez həll oluna bilər bizim xeyrimizə. Onsuz da bizim xeyrimizə həll olunacaq. O mənada ki, status məsələsində gəldiyicə yüksək avtonomiya tərkibdə, sonra Ermənistan, Azərbaycan, Gürcüstan birlikdə müəyyən bir qaydırıq 18-ci ilin ideya var, konfederativ demirəm, amma müəyyən münasibətlər başlayır. Və o da Avropa yoludur. Yəni bu proses çərçivəsində bunlar baş verir. Sadəcə olaraq tərəsdirilir. Tərəsdirilmə prosesi başlayır. Və əgər bu baş verirsə, deməli, çevik şəkildə yaxın zamanlarda biz hesab edirik ki, Qarabağ məsələsindən bağlı kifayət qədər müsbət addımlar olacaq. Əgər bu hökumət yubalanacaqsa, başqa proseslər olacaq, onda Qarabağ probleminin işə salınması tamam başqa cür ola bilər. Bugün hələ ki, biz 2 aprel hadisələri götürsək, biz görürük ki, birinci dəfə biz bunu gördük, əslində 94-dən sonra Rusiya, Avropa Birliyi, yəni Fransa təmsil edir və ABŞ. Bu məsələlərdə gördük ki, vahid bir mövqə var. Azərbaycan tərəfində heç kəs mani olmurdur ki, həmən o əməliyyatı keçirsin, həmən o nailiyyətlərə əldə gəlsin və s. Düzdür, müəyyən bir hüdudlarda, müəyyən bir zamanda vaxt verilmişdir. Onu biz görürük. Yəni, yaxın bir vahid siyasi yanaşma. Bu da baş verdi Vaşinqton görüşlərindən sonra biz burada da gördük. Və danışıqlar aktiv şəkildə başlayıb bütün beynəlxalq maliyyə qurumları ilə hamısı tökülüşüb, gəlib kesilətisiniz, gördünüz nə qədər nümayəndə yerləri burada idi. İntensiv danışıqlar gedir, islahatlar danışıqlar gedir əslində. Bu da gedir proses. Xəzər İsmailin azadlığa bıraxılması, növbəti azadlıqlar olacaq, başqa şeylər, çox şeylər dəyişəcək. Yəni proses ona doğru gedir.
Ve Viyana görüşünden sonra Mehriban Aliyev'in teşebbüsü daha derhal ikinci ondan sonra başlayacak. Birbirine hamısı bağlıdır. Bugün Qarabağ meselesi hemen o proses, yani demokrasiya bağlı. Ne kadar Azerbaycan demokratik yol gidecek, sıfatlara gidecekse o kadar da biz göreceğiz ki müsbət adım var. O bizim iyun ayının növbəti bir savaş oldu. İyun ayı oldu. İyunun sonu iyun ayı oldu. Ola bilir. Bu da bunun təhsilini biz bilirik. Çünkü ermənilər bir problem var. O bilər rəhbərliyində başqa bir fikirləşirlər. Ancak ümumili bir onların yanlış bir mövqeyi var ki, Azerbaycanlılar heç bir savaşa bilməz. Azerbaycan savaşan değil. Onlar ən meşe biz onlara qarib gələcəyik. Və s. Onlar gördü, biz onlarla beraber heç bir danışıq apara bilmərik və s. Amma neyse biz verə bilərik. Yani meydan biz olur. Söhbət bundan gelir. Və onları bir yerinde tuzdururlar. O birinci bir zərbədədir. Və Ermənistanda gedən müzakirələr, gedən diskusiyalar onu göstərdi ki, onlar üçün bu gözlənilməz idi, onlar bunu gözləmirdi və əsasən də Azərbaycan ordusunun bir tərəfdən gücünü onlar gördülər, bunu hissələrdən başa düşdülər. Amma ən vacib məsələ onu gördülər ki, beynəlxalq vasitəçilərini deyək, beynəlxalq oyuncularındakı İsrail vasitəçi deyil. İsrailin bu prosesdə çox mühüm bir rol olur. Yəni, onlar onu gördülər ki, vahid bir Ermənistana qarşı, yəni Erməni ideyasına qarşı bir mövqeyi var. Ən böyük olaraq zərfə buradan idi. Və o Rusiyanın adını çəkildi, Kürt silah verir və s. Ancaq İsrailin adını silah çəkmədilər. Onlar Rusun silahı ilə vurulmadı. Qorxularından demirlər onu. Başa düşürlər ki, nə baş verir proses, hansı prosesləri gedir. Ona görə də hesab edirəm ki, yaxın zamanlarda, yəni yaxın elə bu illərdə çox böyük gözləmək olar dəyişiklər. Əlbəttə ki, mən yenirəm ki, demokratik dəyişiklik Azərbaycanda, o cümlədə də orada da proses verəcək. Və getdikcə 18-ci ilə çox şey dəyişəcək. Mən gedim. Təşəkkür edirəm. Bir şey kimi absürdist. O ki, qaldı 77, mən bir şey deyim. Absürdist mövqeydən düşür. Deməli, bir məsələ var. Biz gələndə 80-ci illərdə Azərbaycanın Bakıda siz seyrəmədiniz ki, burada bir Türk var mı, vardır. Anca mən deyim ki, Bakı kəndlərinin deyək ki, mən isə mən ki, Azərbaycanda Bakı kəndləri idi ki, Türkçülük, İspançılıq, yəni dayalı olar idi. Azərbaycanda mənim bu bir. İkincisi, 77-ci ildə əsgərlik edirdim Tiflisdə. Tiflis qalxıb ayağa, Yerevan da qalxıb ayağa. O konstitusiya dəyişəndə deyil məsələsində. Azərbaycanda sükut. Amma söhbət ondan gedmir ki, Bakıda cəmaat susurdu. Mənim rayonlarda cəmaat qalxmışdı. Ermənistanda Azərbaycanlar qalxmışdı. Gürcüstanda Azərbaycanlar qalxmışdı. Amma susurdu. Ona görə də hansısa bir regionda vəziyyət belə idi, başqası nəsə eləməlidir. O başqa problemdir. Və onun da kötülükləri var. Ondan danışmaq olar. Yəni, ermənilərin bu regiona gətirilməyi səbəbi nə idi və onlar hansı vasitəyidir burada və bu regiondan burada çıxarmaq məqsədləri də var idi. Və Azərbaycan xalqı bilincisi özünü qoruyub saxlaya bildi, bu çox vacib məsələdir. İkincisi isə, biz Qarabağ münaqişəsi başlığında bizim bəyəm siyasi partiyalarımız var idi, bizim bəzən asıl bir qurumlarımız var idi, onların 100 illik partiyaları var idi, onların 100 illik hər şey var idi. Biz 10 ildə, 15 ildə keçdiyimiz yolu onlar 100 illərlə keçirlər. Hər şey yaxşı olacaq. Oldu, sağ olun. Mehman Bey, teşekkür ederim. Yani, Elxan Bey, bu meseleleri çok ciddi şekilde tahmin edip detallara ayırıp ortaya koydu. Mehman Bey ise testeresi olarak toparlı bir yerde yazılı bir kuruluş, öz konsepsiyasını kurdu. Tabii bu da onun hakkıdır. Ve bu müzakirə doğrultusunda ki, herkes öz yanaşmasını ortaya koyabilirse. Mehman Bey, siz de buyurun, kısaca fikrinizi daha sonra iki mesele yani aydınlık getirmeyi karşı edeceğim. Bir de bir numune demek istiyorum. Allah teşekkür ederim. Hakikaten çok detaylı çıkış oldu. Ümumiyyatla bu meselelerde mütexessis çıkışı hakikaten ben altta bulacağım. Çünkü bunun içinde pafos olunur, tabulat olunur. Ki mesela pessimist gelirler ama real vəziyyəti görmek için, öz mövqeyini koymak için çok ağır bir fırsat değildi. Bəyin çıxışı. Amma mənim diqqətimi iki mühüm məsələ cəlbələr. Birinci, ona mümkün sahibimiz cəlbələrdi. Yəni, çıxışın əsas mahiyyətini bu motiv mənim diqqətimi cəlbələrdi ki, Azərbaycanın ərazi bütövlüyü məsələsi, diplomatlar öz danışıqlarında, ümumiyyətlə bu ərazi bütövlüyü sözünə o qədər də diqqətlə yanaşmağa çalışır. Qısa desək, yəni, real vəziyyəti daha əvvəlcə hesab edilir. Nəinki ərazi bütövlüyü.
Ama farklı bir vaziyet var çünkü en zayıf vaktinde, yani müstakilliğini ilk ilan verdiği anda hükümetten məhz indi mübahisə hesabı olunan bütöv əraziyle suverin gövdəşi. Məncə bu en ali hüquqi bir məsələdir. Mənə görə heç bir halda suverin ərazi bütövlüyü deyur, mübahisələndirilmiş. İkinci məsələ ki, işgal hüsusundan ümumiyyət təsbiq verilmək istəmirlər, bundan yayılırlar, qaçırlar. Amma nümunələr həddindən artıq çoxdur. Təkcə 2015-ci il ərzində bir monitoringin aparıldığı mən Avropa Şurasının ardarda iki bəyanatı, Almanya Bundestagının bir bəyanatı, qətnaməsi. 2-5 aprel vaxtında isə Almanya mətbuatının bu münaqişəyə yanaşmasında işgal olunmuş ərazilər ifadəsi oturuşmuş və möhkəmlənmiş bir ifadə çevirir. Bu iki məsələyə münasibətindir. Bir nümunəni isə nəyə gətirmək istəyirəm? Təbii ki, mən razıyam ki, Azərbaycanın resursları elə də böyük deyil bu geopolitik oyunlarda. Həm Mehman bəy qeyd elədi, bizim demokratik imicimiz yoxdur. Həm dini məsələlərdə qoymaq olar, keçmiş ənənələrdə qoymaq olar. Amma bu demək deyil ki, heç yoxdur. Bəli, elə resurslarımız var ki, o resurslar bizi bu mövzuda qalib çıxardırlar. Nümunəni nə ilə demək istəyirəm, anidən yadıma düşdü. 93 tarixi deyə elə müharibə tarixində, diplomatiya tarixində çox ciddi bir hadisə var. Mənim də belə qəribə izlədiyim. Əslində 1877-78 Rusiya-Türkiyə Osmanlı müharibəsidir. Hicri təqvimində görə 93 tarixi kimi düşüb bu terminolojiya. Ruslar İstanbulu işğal edir. Təsəvvür edin ki, 300-400 illik bir böyük bir mübarizə var. Bütün Avropa, Konstantinopol məsələsini hər gələmdir. Osmanlı, Avropa qarşı durmasını əbədi bir məsələyə çevirir və bunun heç vaxt dayanacağını heç düşünmür. Amma ortaya çıxmış yeni bir, buna indiki terminlə desək, geopolitik vəziyyət. Yəni, işğal edənin Rusiya olması. Anlaşmanı imzalayır, yəni Ayasofya'da anlaşmanı imzalayır və Osmanlı hökuməti işğalı tanımaq məcburiyyətində qalır. Faktiki olaraq İstanbul əldən çıxır, amma məhz Avropa ölkələrinin müdaxiləsi ilə ikinci anlaşma, Berlin anlaşması imzalanmaq məcburiyyəti yaranır. Bolqarıstandan hansısa torpaqlar itsə və s. amma çox ciddi bir məsələdir, İstanbul məsələsi. Yəni, tamamilə unutulmuş Osmanlı geopolitik diktənin hesabına yenidən İstanbulu qazana bilir. Baxmayaraq ki, İstanbulu yenidən Osmanlıya qazandıranlar təxminən 1830-ci sorğunsuzdur İstanbulu bir daha işğal edirlər. Amma yəni o vaxtın geopolitik situasiyası. Mən hesab edirəm ki, indi yaranmış bu beynəlxalq münasibətlərdəki xaotik vəziyyət əslində bu məsələdə də Azərbaycanın istifadə edəcəyi çox geniş bir öz xeyrinə istifadə etmək üçün Azərbaycanın resurslarını artdığı bir dövr hesab edirəm geopolitik nöqteyi nəzərindən. Həm də həmin maraqlar nöqteyi nəzərindən hesab edirəm ki, əksinə daha möhkəmləndirmək olar. İndi çox geniş bir fürsət var. 2-5 aprel hadisəsi də çox ciddi bir resursdur. Razılaşmadığım hissi bir də istəyəcəm ki, Tənafiyyətə söylədi, birdən dedim, mən də onun mövzunun üstünə qaydım ki, bütün bu pessimizmin üstündə 2-5 apreldən sonra 180 dərəcə əldə elədiyimiz situasiya, amma Viyana hadisəsi var ortada. Onda bunu nə 180-la qaraqayəndirmək olar? Bu qədər. Aydın, çox sağ olun. Sualları qeyd elədiniz də yəqin ki. Yəni, suallar. Yəni, bu deyilmələrə hər qədər çox sayılı suallar təşkiləndir. Yəni, sonra deyən şərait eləcəksə, qeyd edək. Mən bir dənə sualını deyilsin, sonra ondan sonra da... Başqa suallar da. Yəni, Şakverdi bəy, bir şərait eləcəksə, sualını verəcək. Dəlama danışdı, amma biz məcburi köşkünə deyil, maddi ziyan haqqında heç bir rast gəlmir, onlar o xaricilə nə deyildir. Bizim əlimizə nə şeyin daha sağlar. Olay heç bir dəvə rastlaşmıyor. Bir dəvə sıqalımsız məsələ ki, maddi ziyadır. Detallı sorulardan başlayıb, sonda nə dəyişik muhacirələrdə ona qayıtsaq, nə dəyişik maraq olsun. Maddi ziyanı heç yoxdur. Onu Azərbaycan qoymalıdır. Beynəlxalq təşkilatları yoxdur. Nədən bir də kimi yadına düşəndə o qasqurum deyibsə 6 milyar zərər dəyib, bir deyir 25 milyar, indi deyir 60 milyar. Bunu Azərbaycan qoymalıdır və o hiç münaqişə belə deyil, bitəndən sonra olmalıdır, elə indi qoymalıdır və o danışıqlar mövzusu olmalıdır. Danışıqlar gündəmində əgər o məsələ qoyarsa, o kompensasiya, o erməni tərəfinə ağır durulması lazımdır.
heç bir belirlikte dinç vasitədən istifadə olunmur ki, yaxud ərazilərin məhsullaşması. Görürsünüz, məhsullaşmaya bütün dünyada, bilirsiniz biz baxıları, ən pisdə Avropadır. Avropa Birliyinə, Avropa İnstitutlarına onu çıxarsan, əgər o vəziyyəti Avropalılar görsə, onsuz da xəbərlər var, amma yenə dəyişək dərəcədə fikir dəyişir o zaman. Çünki onlar Fələstin ərazilərindəki məhsullaşmanı bilirlər, onu pis deyirlər, qəbul etmirlər. Və bu, bilirlər ki, məhsullaşma olan yerdə münaqişənin həll olunması da ya olmur, ya da uzanır. O baxımdan onu Azərbaycan etmir, onu amma edə bilər. İkinci, siz deyirsə, ərazi bütövlüyü, indi sonra Tənaq bəyə edilir ki, ərazi bütövlüyü, mən deyirəm ki, o Amerikada belə düşünür. Deyir ki, Sovet İmperiyası dağılanda öyə oldu, yəni mübahisəli ərazilərdir, imperiya qurulmuşdur, indi dağılır, o mübahisələr üzə çıxır. Amma o rəsmi mövqə deyil. Yəni, o, yəni, Evo Bey onu Amerikanın qəlbin əvvəliyyəsini formalaşdıran psixoloji məqamlarından biri kimi. Hə, amma onu o rəsmilər də belə düşünür, amma onu ifadə etmir. Bilirsiniz, bax, məsələ budur. Orta böyük uğur var, yəni, ifadə edə bilmir. Sonra işğal demirlər, o da həmin dairələrdir. Onlar da çalışır, çünki hamısı İsrail bələdir. Çünki Amerikada bütün danışıq aparanlar və münaqişələr üzrə ekspertlərin 99% İsrail Fələstin üzrə oxuyub, öyrənib. Kitabda onlar universitetdə baxalar, sonra masterlik, doktorluq okuyanda heç kimini Azərbaycan erməni oxumur. İndi kitablar çıxır ki, maraqlananlar. O baxımdan ancaq o metodları bilirlər və deyirlər ki, yox, sən işğal desən, deməli, bir tərəfi artıq suçlu sayırsan, onda sən burada həll tapa bilməyəsin. Hə, bu cür düşünür. Var işğal özünə bağlı qətlə var. Var, nə yoxdur, Amerika özünü də səs verir. Beynəlxalq, mən deyirəm, o rəsmi deyil, de, o. Yəni, bu cür təfəkkürdən çıxış edirlər. Ona görə də siz deyən kimi qəti mövqə qoyulmur. Çünki, bax, bu cür mülahizələr qalırdı. Şimdi siz deyirsiniz ki, hə, nə dəyişir? Əsas məsələ var. Nə dəyişir? O dəyişir ki, 1 aprelə qədər Azərbaycanın Azərbaycan tərəfinin, Azərbaycan hökumətinin sayəsində dünyada belə fikir yaradılmışdır ki, bir erməni ordusu hatta mif yaradılmışdır. Bunu həm ermənilər yaratmışdır, həm də onun vasitəsilə elə dünyada yaradılmışdır. Nəyə görə? Çünki 22 ildir Azərbaycan bir metrlə irəli gedə bilmir. Amma həm Heydər Əliyev, həm də son illərdə daha çox İlham Əliyev, onun Müdafiə Naziri hər səviyyədə bəyanatlar verir ki, biz hər yolla bunu edəcəyik. Amma bunu da heç bir həyata keçmir, çünki artıq deyilər ki, onlar özlərinə də inanmırlar. Və tarix də 22 il az deyil, artıq göstərir ki, Azərbaycan hərbi əməliyyatdan qorxur, qaçır, belə deyək, onun ordusu çox zəifdir. Azərbaycan ordusunu da ancaq 90-cı illərin 94-ün formasında belə deyək, ancaq təsvir edirlər ki, o uduzandı, qaçandı, döyüşə bilməyəndi. Yəni, bu cür vəziyyətdir. Vəziyyət deyil və davam edir, danışıqlara gedir, hamı çəkilir, nə 2 ildən bir danışır. Ona görə də həmin dünya birliyinin, həm ekspertlərin, həm siyasilərin, həm parlamentarların fikirləri budur ki, deməli, onlar deyirlər ki, döyüşlə almışıq, İndi də hazırlıq döyüşə, biz çıxırıq. Ona görə dinç yolla razılaşın, siz geri çəkilin, siz güzəşdə gedin. Amma indi aprel hadisəsi göstərdi ki, Azərbaycanın güclü, mən xaricdə bax deyilənlər dedim. Elə mənə bu sabah da gəlmişəm, elə onu ermənilər də deyirdi dünən, sıralacı. Müasir silahlarla təmin olunmuş. Biraz işirdirlər ki, Türkiyədə təlim keçmiş, zabit, böyük zabit kadrosu hazırlanmış bir orduya malikdir və Azərbaycan bu vəziyyətlə razılaşmır və Viyanada da razılıq odur ki, indi də ateşkəsi pozmurlar, heç bir tapança da atmırlar ki, görək iyunda ermənin tərəfi nə deyir. Çox şey ondan nasıl olacaq. Bu baxımdan həmsədirlərin də başına sanki bir zərbə dəyib, ayılıblar ki, yox, Azərbaycan deməli dediyi kimi hərbi əməliyyatda əl atır və atacaq və o güclüdür.
bu bakımdan onlar da bu işe ciddi yanaşırlar. Ermeni tarafı tam vahime, korku içindedir. Ermeni tarafı mağlup olur. Bunu demek lazım. Hem psikoloji uçurumdadır, çöküm içindedirler. Hərbi baxımdan da görünür ki, çox geridə qalır. Faktik olaraq erməni tərəfi yarı-yaraqlı qüvvələrdən ibarət imiş və son 20 ildə Azərbaycanı sadəcə qorxutmaqla bu əraziləri saxlayırmışlar. Bu baxımdan onlarda, onların da baxışı qorxu içindir. Ona görə yalvarır ki, mən danışığa hazıram, amma Azərbaycan batmasın. Və indi iki variant var. Biri odur ki, Azərbaycan tərəfi, biz də bizim siyasi rəhbərliyin siyasi iradəsinə inanmırıq, şübhələrimiz var, yəni, şübhəli yanaşırıq. Tam inanmırıq demək də düz deyil, şübhəli yanaşırıq, çünki bu son 22 ilin hadisələri onu göstərir. Və indi gedən bu verilən bəyanatlar da ona dəlalət edir. İndiki rəhbərlik daha çox statistikodan çıxış edir, nəinki yeni yaranmış vəziyyətdə. İndi o Viyana görüşündən sonraki iyun görüşünü gözlürlər. Həm erməni tərəfi də gözlürlər. Amma erməni tərəfin məqsədi odur ki, məsələni soyutmaq, və yenidən uzatmaq, yeni müasir silahlar almaq və necə deyək, özəlliklə Sarkisyanın özəlliksə 1 il, 6 ay vaxtı qalıb bu vəziyyətdən çıxmaq və torpaqları geri verilmək. Azərbaycan isə biz belə düşünürük ki, mən belə düşünürəm ki, gözləyir ki, erməni tərəfi nə deyəcək, ondan sonra qərar verir. Aydındır. Təşəkkür edirəm, bəy. Nafiq bəy, söz istəyirsən, onu sonra gözləyir. Mən bir qalaca istəyirəm, danışam. Mən də Meydan Bəyənə razıyam. Azərbaycanda Qarabağın həlli demokratik. Yəni, demokratik dövlət yaratmasaq, Qarabağ məsələsinə gəlmək çox çətindir. Niyə? Çünki Qarabağ məsələsi, bəzi daxili məsələsi deyil. Yəni, deyək ki, Azərbaycan dövlətinin potensialı istifadəyətli bir geopolitik məkanın başqa bir geopolitik məkana keçir. Yəni, deyək, biz Sovet geopolitik məkanını tərk edirik, keçirik qərbi. Niyə? Çünki dünya tək qütlüdür. Bu düzdür, keçici bir şeydir, amma tək qütlüdür. Amma bu iki hissədən ibarətdir. Bir mərkəzdən ibarətdir, bir də periferiyadan ibarətdir. Mərkəzdən Amerika və bütün onun ətrafında olan demokratik dövlətlərdir. Periferiyada avtoritar və totalitar rejimlərdir. Bunlar periferiya deyək ki, bir aralarında, bir mərkəz aralarında ona görə görülür ki, qabaqdakılar, yəni mərkəz aparıcıdır, yönəldicidir, hər şeyi o yönəldir, o anlardır. Bunlarsa sadəcə mərkəzlə, deyək ki, periferiya arasında mübarizə gedir. Periferiyanın deyək güclü dövlətləri Rusiyadır, Çindir, İrandır. Bunlar özləri bir mərkəzə çevrilmək üçün çalışırlar. Amma bunların məqsədi budur. Bu baxımdan Azərbaycanın öz siyasəti Qarabağ məsələsinin həllində müayinət edilir. Yəni Azərbaycan bir seçim edəməlidir ki, Amerikada başqa dövlətlər müdafiə eləsinlər. Çünki deyək ki, avtoritar bir rejimi müdafiə eləməyin ərazisində sonra onun nəticəsi nə olacaq Amerika? Harda dayanacaq bu dövlət? Yəni bu sual ortaya gəldi. Bir də ki, mən bir şeyə də qısa toxunmaq istəyirəm, bu 4 günlük savaş. 4 günlük savaş, bəzilər deyir ki, bu, deyir ki, Qərb bunu qızışdırdı, Rusiya qızışdırdı və s. Əslində o deyir, bu, deyək ki, 93-cü ilin faciəsindən qurtulmuşdur. Bilirsiniz, 93-cü ilin faciəsi nəticəsində Azərbaycan böyük istəsik olmuş bir dövlət idi. Əhalimizin böyük bir hissəsi qaçmışdı, böyük bir hissəsi pis vəziyyətdə yaşayırdı. 7 milyondan qalmışdı 4 milyon cəmi. İqtisadiyyatımız darmadan olmuşdu, alçalıcı sülfə bizi məcbur eləmişdilər və bu 4 günlük müharibə bizi bu vəziyyətdən çıxartdı. Bunun da səbəbi 2005-ci ildən başlanan dəyişiklikdir. Azərbaycan neft pulları hesabına, demografik artımı hesabına biz durdu bu ayağa. İndi biz 10 milyonu, bu da ciddi rəqəmdir. Yəni, bir Qafqaz ermənilərlə, ruslar, şeylərlə bir yerdə, gürcülərlə bizim 70%-imizdir. 4 şeylərdir. Bütün Şimalı Qafqaz 9 milyon. Hamısı ilə bir yerdə biz onların 40%-imizdir. Azərbaycan buranın mərkəzinə yavaş-yavaş çevirir. Bir də ki, mən bir şey də qeyd edirəm, rusların elə qabağa düşməsi bizə şərait. Sadəcə, ruslar başa düşürlər. Ruslar başa düşürlər ki, Azərbaycanın ziyanına, xeyrinə həll olsa qaralma, ruslar Qafqazdan bir adım geri çəkilməsidir. Ona görə elə düşmüşdülər qabağa, özlərini öldürürdülər. Amma yığışmaqları da Viyanada belə oldu ki, Viyanada iki dənə şey var idi. Birincisi dedilər ki, status quo qalır, yəni ki,
Azərbaycan dəyərli deyib, belə deyib, onun o tərəfə getməsin. İkincisi də ki, Rusiya dedilər ki, sən bu məsələni tək əldə edə bilməzsən, biz də varıq burada. Dediklərim bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Telefon buyurun. İlçi təbii, mən sual verəcəm sizə. İlxan bəy, bu Kosova və Bosnik-Kosova dediyi var da, onlara ona görə şans verildi ki, onlar sübut elədilər ki, bu xalqlar o yaşadıkları, bunlar yaşadıkları yerdə o birisilərlə yaşamaq qeyd edildi. Ona görə onlara özünü hüquq verildi. Sabah prezidentin hüququ verildi. İndi ermənilər ona çalışırlar. Yəni bütün tədqiqat ona görə gedir ki, azərbaycanlılarla bir yerdə Dağlıq Qarabağda yaşamaq qeyri mümkündür. Yəni müharibəyə gətirib çıxardı. Çünki hadisələr bir-birinə oxşuyur. Və bu imkan verə bilərmi ki, ermənilər bu qatdan istifadə eləsinlər? Çünki bir məqam var ki, ha vaxt ki, cəmiyyətdə sülhə yönəli bir proses getməyə başlayırdı, o vaxt dövlət tərəfindən qınaq başlayırdı, dövlət televiziyaları bunu biyabırçılıq bir şey kimi verirdi və imkan verilirlərdi, bu status quo dəyişsin. Əslində, onlar özləri də maraqlıdır, dövlət də maraqlıdır, yəni həmçə maraqlı olur. Hətta xainlər elan olunurdu, deyil, hükumət təşkilatları. İndi də baxıb edir, sual oldu ki, bu yaşamaq qeyri-mümkündür kimi ermənilərin çoxdur, işləyə bilər yoxsa yox? Yox, işləməz. Çünki Kosova baş verəndə də həm sədr ölkələr hamısı bəyanat verdi ki, Rusiyada, Amerikasıda ki, bu tamam ayrı hadisədir, o isə ayrı. O nəyə görə ayrıdır? Çünki Kosova Serbiya imperiyasını dağıtmalıdır, bütün Yugoslaviyanı. Onun tərkib hissəsidir və Serblər də Avropa ilə düşmən idi, belə deyək, tarixdən gəlmə. Və onlar onu diz sökürtmək planı idi Serbiyanın sonunda da. Çünki sonda axı Milosevic istəyirdi ki, Kosovanı da etnik təmizləmək ilə çıxartdı və sonra geri getirdilər. O bir siyasi qərarıdır. O heç də milli müqəddaratı həll etməklə olmadı. Sadəcə xeyş dövlətlər oranın əvvəl öz protektoratına götürmüşdü. Amma dediyim kimi 99-cu ildə yazdılar ki, Serbiyanın orada suverenliyi və ərazi bütünlüyü. Amma sonra gedən siyasi gedişlər dəyişdi. Həm Rusiyadakı vəziyyət, həm onların... Çünki onlar düşünür ki, Serbiyada Bilosovic gedəndən sonra tamamilə başqa yönümlü ölkə postun içə gəldi, o da millətçilik, onların dediyi kimi yolu tutdu. Yəni, o siyasi qərarlı. Yəni, faktorlar çoxdur, amma sonda siyasi və digər maraqlar həm də camil kimi, kim güclüsə maraqında daha çox cəhd edə bilir. Avropanın mərkəzində idi, bura deyil. Aydın, təşəkkür edəm. Meyrim Hanım, buyurun. Çox sağ olun, mən də təşəkkür edirəm. Bu kimisə təşəbbüs oldu, dostlarımızdan biri olaq. Və Yolxan Bey də çox əhatəli danışdı, sağ olsun. Bir məsələ ilə bağlı diqqətimi çəkdi. Bu saat ona o tüplər demiş, çox takılmışam o mövzuya deyil. Onu hallandırmaq istəyirəm burada. Rusiyanın Qafqaz siyasəti. Hal-hazırda deməli mən o Qafqazlı xanlıqları, Azərbaycan xanlıqları işğal dövrü ilə bağlı kitab yazıram. Ona görə biraz o faktları, o mənbələri biraz diqqətimdədir. Demək, bütün Rus generalları Təbrizə dedər. Bilirsiniz də, Təbrizi də işğal elədilər. Sonrakı anlaşmaya görə o İstanbul məsələsi kimi bir şey oldu. İngiltərənin də təsiri ilə Rusiya Təbrizdən çıxdı. Yəni bir növ analoji bir hadisədir onlar. Görünür, Avropa düşünür ki, bəzi nöqtələri, bəzi məkanları Ruslara belə verməsinlər, üzərçdə getməsinlər. Çünki onların strateji maraqları var, Təbrizdən uzaq şəhərdə gedən yollar var, plan var. Demək, orada da baxıram mən o mənbələrə, Rus generallarının ətrafında, məsələn, Azərbaycan xanları arasında Rusiyanı, təkcə xanlar yox, elita, alimlər də ora gedir. Rusiyanı dəstəkləyən və o işğal prosesində Rusiyaya xidmət edən insanlar çoxdur. Eləcə də Rusiyanın əleyhinə Abbas Mirzə ilə bir yerdə savaşanlar çoxdur.
ve arada o taraflarına geçenler de var. Yani normal bir cemiyet gibi de belə de var, belə de var. Eyni zamanda Gürcistan da bu vəziyyətləri. Gürcistan şahzadeleri bizim de şahzadeler. Bu adını çektiğim prosesde bizim şahzadeler iştirak edir. Eləcə də Qacar şahzadeleri, eləcə də xanlar iştirak edir. Xan aileleri, xanedan övladları. Ve eyni zamanda Gürcistan'da da Rusya için işleyenler var, Paskev için bölümde olan adamlar var, ondan faydalananlar var ve eyni zamanda Paskev içinden ona karşı mübarizah kuranlar var. Yegane ermenilerdir ki, aborigen değiller, Gürcistan daima burada dövlət olub, Azerbaycan daima dövlət olub, onların müxtəlif mövqeli adam. Yegane onlardır ki, o tərəf bu tərəf yoxdur. Bir mənalı var, Ruslarla gəl. Ruslarla gəl, nə satqını var, nə tərəfdarı var, nə o tərəf bu tərəfə. Ruslarla gəliblər, bütün məqamlarda Ruslarla hərəkət edirlər. Qacar saraylarında olan və Azərbaycan xanlıqlarında olan Gürcü krallığında, Gürcü nə deyirlər ola, çarlığında, Gürcü çarlığında olan bütün ermənilər də, o mövqeli ermənilər də hamısı gizli yoluna Rusiyanın kəşfiyyatçıları Rusiyaya işləyir. Bilirəm Elxan Bey'in fikrini. Mən də bu rakursla yanaşıram, düşünürəm ki, mən də bəlkə abartıram, amma mənim düşüncəmə görə İrəvan bu ideologiyanın özü, demirəm, bəlkə də belə demək istəyirəm ki, məsələn, Kremldə hazırlanmış bir ideologiyadır erməni, amma bunun bu tərəfin Avropaya İngilisə çıxanda, nə bilim, başqa dəstəklərə çıxanda, görürsən ki, Amerikaya çıxanda, görürsən ki, bu elə bil ki, qərb içib Rusiya qarışıb. Hazırlanmış bir ideologiyadır. Çünki bu, ekspansiya siyasətinə xidmət edir. İngilis də bura gəlsə gərək, erməniyə söhkənəsin gəlsin. Rus ona söhkəndi gəldi və burada ona bir dövlət qurdu, bir yamaq dövlət. Yəni, mən Ermənistan haqqında dövlətli deyil, Ermənistan dövlət deyil, Ermənistan Rus proyektidir. Ermənistan haqqı... Hamımız Rus proyektidir, elə mi? Düşünmürəm ki, Azərbaycanın həmişə dövləti olub bu ərazidə. Xanlıq dövləti olub, nə bilim nə olub, baxır ki, həmişə dövlət olmuşuq biz. Biz Rus proyekti deyilik. Biz bəlkə Türk şuurunun proyekti ola bilərik, Türk düşüncəsinin proyekti olaraq, amma Rus proyekti, məhz Rus, hətta Gürcistan Rus proyekti deyil. Ermənistan da Rus proyekti dövlət olaraq. Ona görə də düşünürəm ki, bütün o Ermənistanda vəziyyət, məsələn, İrəvanda o dövrdə belə idi, Bakıda belə idi. Amma nəticə nə oldu? Nəticə oldu ki, Azərbaycan xalqı bir müstəqillik hədəfi uğrunda o hədəfin arxasına toplaşdı və bugün də o demokratiyanın hədəfi arxasına toplaşdı, amma böyük hesablarla Ermənistan uduzdu. Çünki Ermənistan müstəqil dövlət ola bilmədi, bu işi görə bilmədi. Təşəkkür edirəm. Teşekkür ederim oradan. Çok maraqlı müşahidədir və tarixi baxımdan da tam mən qatılıram müşahidəyə. Amma eyni zamanda onun detalları var və fərqli cəhətlər də var. Və mən də öz müşahidəmi deyim. Keçmişdə olanlar öz yerində. Ancaq indiki mərhələdə beynəlxalq birliklə dil tapmaq, Avropa inteqrasiya baxımından Ermənistanın potensialı və imkanları Azərbaycandan az deyil. Və 2013-cü ili xatırlayın. Azərbaycan hakimiyyəti mənasız balans siyasətini davam etdirdiyi mərhələdə Ermənistan Avropa Birliyi ilə assosiativ sazişi imzalamanın bir addımlığındaydı. Və Rusiyanın, Moskvanın təzyiqi və ciddi baskısı olmasaydı, Ermənistan onu edəcəkdi. Və xeyli dərəcədə Azərbaycanı qabaqlanmış olacaqdı və Qarabağ məsələsində xeyli dərəcə önə çıxmış olacaqdı. O vaxtda mən qeyd elədim ki, 2015-ci il ermənilər üçün o sözdə saxta genosidi dünya miqyası hadisəyə çevirmək üçün önəmli bir il idi. Yəni, təxminən 60-cı illərdən başlayaraq bu dövlət siyasəti olaraq Ermənistanın gedirdi və 50 illik bir, yəni 100 ilin demirəm, 50 illik bir konkret proqram əsasında gedən bir iş idi. 2015-ci ildə orada nəyəsə böyük bir hadisə olmalıydı. Ancaq məhz 2013-cü ildə Moskvanın təsiri altında Ermənistanın Avropa Birliyi ilə sazişdən imtina etməsi 2015-ci ildə o saxta soyqırımın Ermənistanda, İrəvanda qeyd edilməsinə, rus sönük aşağı səviyyədə keçirilməsinə gəlir çıxardı. Avropa, dünya liderlərindən demək olar ki, heç kim ona gəlmədi, heç bir sivil diqqət verilmədi, standart hər dedikləri sözləri dedilər. Yəni 100-cü ildə önünü onlar fərqli bir hadisə çevirmək istəyirlər, eləyə bilmədilər.
İndi bu söz sözü gətirir. İndiki mərhələdə də mən deyim, bu saatı bir balaca Moskvanın zəifləyəcəyi məqamı tutsalar, Ermənistan Azərbaycandan da sürətli adımlarla Avropa ilə dil tapacaq, Avropa Birliyi ilə Amerika Birləşmiş Ştatları, digər dövlətlərlə dil tapıb, həm qərbə azad dünyaya inteqrasiya, həm də ki ölkədə azadlıqların verilməsi baxımından sürətli gedəcək qabalar. Onlar bunu artıq geçiblər, hazırdırlar. Yəni onlar mən dedim onlara bu son görüşümüzdə heç biri inkar edəmədi ki, dedim 15-ci ildə də yaşamısınızlar bunu. Ruslara arxayın olub Türkiyəyə qarşı, dövlətə qarşı hərəkət eləmişsiniz hər cəhətdə. Və sonra da Ruslar zəifləyəndən sonra qalmışsınız bu problemdən üzülürüz. İndiki mərhələdə deyirəm həmin proses gedir. Ruslar zəifləməsi prosesi gedir. Moskvanın avtoritar rejimi zəifləməsi prosesi gedir və sistemli şəkildə gedir. Onu Mehmet Bey daha qəşəng izah edə bilər elə şeyləri. Və indi də həmin vəziyyətə düşəcəksiniz də yenə də Avropaya üst tutacaqsınız, Avropa üstünde Türkiye ile de dil tapmalı olacaksınız. Ve olmaz mı ki elə bunu indiki mərhələdə davasız, qansız, savaşsız dərk edib qəbul edəsiniz? Yani tek derece doğrudur. Məsələ var, o istiqamət var. Yaşayıp görəcək inşallah. Azərbaycanda da özür istəyirəm. Yavaş yavaş. O cür olub o məsələyə bir dəfə rast gəlirlər. Məsələn, 18-ci ildə Şuşaya girəndə Cəmil Cahit Paşa Rusya'nın Ermeni icması önlerinde keşiş, bunu Həmidə xanım yazır. Ellerinde çörek çıkıplar onların karşısına ki bizi Ruslar aldattı. Yani bir defa yani, var, onu da bilmeli. Yani artık, ben istedim ki, ben istedim ki artık tedbirimizi yekununa doğru gitmeye çalışmalıyım. Ona göre de kısa kısa kimin sözü varsa onlara dinleyin. Buyurun Fəzli Bey. Köhnə post-sovet məkanında 3 dənə oxşar konflikt zonası var çevirib. Birinci Sroviyada, Moldaviya, Gürcüstan və bir də bir Qarabağ. Kırımı da qatılır. Kırım indi sonraki etapda. Yəni, mən köhnədən danışıram. Kırım zəqt oldu Rusiya tərəfdən, amma bu hələ danışıqlar gedir. Sərhədləri tanımaq mümkündür, xarici dövlətlər tanıyır. Sizə belə bir sualım var, mənim Rıxım. 2008-ci ildə qərb dövlətlərini Gürcistanı müdafiə elədiyi halda Abxaziyada baş verən proseslər zamanı Rusiya gördü ki, hansı hərəkətlə elədi, Qori şəhərində kimi yerini satmışdı. Adı Asetin. Sualım belədir. Bu, mən əsla bu sualla ordumuzun gücünə kölgə salmaq istəmirəm. Amma sualım belədir. İkisi 5-i aprel tarixində baş verən proseslər və sonraki Viyana danışıqlarında Azərbaycan hökumətinin çox layal, yumuşaq bir mövqe tutması, Rusiya ilə bu oyunlarda Azərbaycanın yenidən iştirak eləməyində xəbər vermir ki, yəni bu döyüşlərin arxasında, fərdi arxası hansısa oyunlar görünür, görünmür. Rusiya bilir ki, zəifliyib, sanksiyalarla üzləşib, iqtisadi durumu necədir. Bu durumda Rusiya istəmir ki, Zaqafqaziyada sülməramları Azərbaycana yerləşdirməklə Qarabağına, üçüncü zonada, yəni öz mövqeyini möhkəmləndirsin və Azərbaycan hakimiyyətinin bu oyunlarda iştirakı... Təşəkkür edirəm gənclər və yaxşı fikirlərə görə, maraqlı fikirlərə görə çox sağ olun. Vakif bəy, buyurun. Deməli, prinsip ki, mövqələrinizə də, çıxışlar da əsas qanəsi qanə edir o mənada ki,